Salam əziz şagirdlər, mən bugün sizə 4-cü sinif yarpaq testinin, sinar yayımlarının yarpaq testinin izahını verməyə çalışacağım. Test 1-dən başlayırıq. İnşallah ki, sona qədər izah eləməyi düşünürəm. Yarpaq testlərini çox bəyənirəm. Öz hazırlıq qruplarıma da işlədirəm və hər kəsə də məsləhət görürəm. Çox razı qaldığım bir testdir. İlk sualdan başlayarıq. Birinci sualımıza gəlin baxaq. Birinci sualımızda biz burada verilən modelin aşağıdakı hansı ədəd olduğunu istəyir. Biz baxırıq ki, burada artıq 100 minlik bir ədəd verilmişdir. Burada 100 min mərtəbəsində 3 ədədidir. Sonra isə 10 minlik mərtəbəsində 0'dır. 100 minlikdə də daha doğrusu 0 ədədidir. Sonra 100'lük mərtəbəsinə baxırıq ki, 6 ədədidir. 10'luq 0, təkliyimiz isə 4'dür. Bu ədəd baxırıq hansı variantda bizə verilmişdir. Elə A variantında verilmişdir. Yazılmış ədəd aşağıdakilərdən hansıdır deyir bizə. Dəyərli şagirdlər, 840 min. Burada mən sizə bir asan qayda öyrədəcəm. Burada 1000 sözünə çatan ədədi yazırıq. 1000 sözünə çatanda nöqtə qoyursunuz. Daha rahat tapmaq olur. Bəzi uşaqlar bu tipli misallarda çətinlik çəkir. 840 deyir, yazırsınız 840. 1000 sözünə çatanda nöqtə qoyursunuz. 19. Baxırıq ki, burada 100'lük verilməyib. 100'ün yerinə 0 yazırıq. 19 isə elə öz yerinə yazırıq. İndi isə baxırıq burada bizim hansı ədədimizdir? 840 min 19. Bu da bizə D variantını göstərir. Üçüncü tapşırıqda isə dəyərli şagirdlər burada 5 rəqəmli bir ədədi tapmağımızı istəyir. Gördüyünüz kimi qarışıq şəkildə verilmişdir. Biz əlbəttə birinci 10 minlik mərtəbəsindən başlayırıq. 10 minlikdə 3'dür. Sonra isə minlik gəlir. Minliyə 5 yazırıq. 100'lüyə 2 yazırıq. 10'luğa isə 9 yazırıq. 4 isə təkliyimizdir bizim. Yenə bu ədədi yaxşı oxuya bilmək üçün biz sağdan sola 3 rəqəm ayırırıq və nöqtə qoyuruq. Biz bilirik ki, bu təklik sinifidir. Soldakı 35 isə minlik sinifinə düşür. Yəni 35294 ədədi eləyir. Bu isə bizə C variantını verir. C variantını verir. İndi isə 4-cü tapşırığa baxaq. 4-cü tapşırıqda isə görürük ki, yer kürəsi ilə Ay arasındakı məsafə neçə kilometrdir, onu istəyir. Biz bu ədədi daha yaxşı, daha asan üsulla oxuya bilmək üçün biz yenə sağdan sola 3 mərtəbə ayırırıq və nöqtə qoyuruq. Burada isə nöqtəyə çatanda biz 1000 sözünü əlavə edirik. 406 min edir, 406 min 610. Bu isə gəlin görək hansı variantda yazılmışdır. 406. Bax, yazıram mən də 406. 1000 sözünə çatanda nöqtə qoyuram və digər rəqəmləri də əlavə edirəm. 610. 610. Elə baxıram ki, A variantında düzgün cavab göstərilmişdir. 5-ci suala baxırıq. Əziz şagirdlər, burada deyir ki, bizə Everest dağının hündürlüyü nə qədərdir? Burada 4 rəqəmli bir ədəd vermişdir. 8848 metr. Biz baxırıq A variantına. A'da nə yazılıb? 884 min yazıb. Bizdə isə 8000'dir. 100 sözün görən kimi A variantını ixtisar edirik. 800 yazıb. 800. Bizdə axı 8000'dir. Ona görə B variantı da gedir. İndi isə C variantına baxaq. 8000. 1000 sözü bəli bizdə də 1000 idi. 1000'ə nöqtə qoyuruq. 840. 8 metr. 848 metr. Bəli bizdə də 848 metr idi. Ona görə düzgün cavabımız olur C variantı. Ancaq D variantında da 800 yazdığı üçün elə 100'ü görən kimi D variantı da ixtisar olunur. 6-cı suala baxırıq. Verilmiş rəqəmlərdən
düzələn ən böyük 6 rəqəmli ədədi istəyir. Bizdə burada çox sadə olduğu üçün, yəni burada ilk suallar olduğu üçün bu suallarımız çox sadədir. Tək cüt istəmədiyi üçün, ən böyük istədiyi üçün biz böyükdən kiçiyə doğru rəqəmlərimizi düzəcəyik. 9, 8, 7. Sonra baxırıq böyük rəqəmimiz nədir? 3. 3'dən sonra 2. Değerli dostlar, burada biraz problem yarandı. Bu tərəfdən yazaq. 9, 8, 7, 3, 2, 1. Ədədini qeyd elədik burada. Artıq biz bildik ki, bu 100 minlik bir ədəddir. Yəni 6 rəqəmli bir ədəddir. Biz yenə ayırırıq sağdan sola və 3 ədəddən sonra nöqtə qoyuruq. 987.321. Bu ədədə isə baxırıq hansı variantda bizə verilmişdir. A variantında elə bizə verilmişdir. 7-ci ədədə baxırıq hansı ədədin oxunuşu düzgün göstərilib deyir bizə. 305.705 ədədi verilmişdir burada. Biz 3005 baxırıq ki, bu ədədin qarşısına yazılıb 3005, ancaq bizdə 300'dür. Ona görə A variantı səhv olduğu üçün çıxırıq. A variantı səhv olduğu üçün çıxırıq. B variantına baxırıq. Burada 250.050 ədədi verilmişdir. Bizdə isə qarşısında 250.000 yazılıb. Bu düzdür, 250.000 bura qədər. 500 yazılıb, ancaq bizdə isə 50'dir. B variantı da çıxır. C variantına baxırıq. 102.500, baxırıq 102.000. Bəli, 102.500 doğrudur. Bu cavab C variantıdır. 12.505 isə 125.000 yazdığı üçün səhv variant oldu. İndi isə ikinci səhifəyə, yəni test 1'in ikinci səhifəsinə 8-ci sualdan davam edirik. 8-ci sualda bizə deyir ki, hansı fikir səhvdir. İndi biz hansı fikrin səhv olduğunu müəyyən etmək üçün birinci variantlara baxırıq. Bizə deyir ki, bir 100 minlikdə 100 təklik təşkil edir. Biz bilirik ki, təkliklər elə tək-tək saydıqlarımızdır. Yəni bir 100 minlikdə 100 min təklik var, 100 təklik yoxdur. Bu fikir elə A variantı səhvdir. Digərlərinə də, variantlara da baxaq. Niyə B yox, C yox, D yox? B variantında deyir 200 minlik 20-10 minlik təşkil edir. Bu tipli sualların rahat tapmaq üçün biz 200 minlik dediyi üçün 200 min ədədini yazırıq bura. 200.000, bilirsiniz ki 200.000'də 5 sıfır vardır. 6 rəqəmli bir ədəddir. İndi isə bu dediyi kimi 20-10 minlik dediyi kimi nə qədər saya gedirik. Təklik sinifindən başlayırıq. Təklik, onluq, yüzlük, minlik. Minlik, 10 minlik sözünə çatanda isə biz buradan bir vergüllə ayırırıq. Baxırıq ki, bəli, həqiqətən də 20-10 minlik vardır. İndi C variantına baxaq. C variantında deyir 5-10 minlikdə 50 minə bərabərdir. İndi yazaq 5-10 minlik. Yazırıq 5-10 minlik. Aha, burada da yine bu 3 ədəddən bir ayırırıq. Bilirik ki 10 minliklər də 5 rəqəmli olurlar. İndi biz yenə bayaqçı üsuldan istifadə edirik. Təklik, onluq, yüzlük, minlik sözünə çatanda bir vergüllə ayırırıq. Burada görürük ki həqiqətən də 50-10 minlik yaranır. Bu sualları belə bu cürə, yəni izah etməyimdə məqsədim odur ki, bilirəm ki bu videolara, bu suallar əsasən yəni ibtidai sinif şagirdlərinə lazım olduğu üçün, onların çətinlik çəkdikləri üçün mən bu videoları paylaşıram və onların başa düşəcəyi şəkildə anlatmağa çalışacağam. 9-cu suala baxırıq. Sual işarəsinin yerinə hansı variant olmalıdır? Bizə deyir, biz baxırıq burada, bizdə görürük ki, burada yenə sağdan sola, dəyərli dostlar, sağdan sola 3 rəqəm ayırırıq və görürük ki, 90.040 ədədindən söhbət gedir. Biz variantlara baxırıq.
90.000 4-ə də A variantında qeyd olunmuşdur. Bizdə isə 40-dır. Ona görə A variantı gedir. 900.000 40 deyir. B variantında 900.000 deyir. Bizdə isə B variantında 90.000'dir. 900.000 deyil. Baxırıq C variantına 90.000. 90.000 bəli 90.000'dir. 400 ancaq bizdə 400 yox 40 ədədidir. D variantı doğru cavabımız olur. 90.040. 10-cu suala baxırıq. 10-cu sualda bizə deyir ki 598.705 bərabər olan variant hansıdır? İndi isə bir-bir variantlara baxaq. 5 10 minlik deyir. Bizə ancaq bizdə 5 100 minlik mərtəbəsindədir. Ona görə A variantı çıxır. B variantında isə 500 minlik deyir. Bəli, bu doğrudur. 9 minlik deyir. Ancaq bizdə 90 minlikdir. Ona görə B variantı da çıxır. C variantına baxırıq. 500'lük, bəli 500'lükdür, doğrudur. C variantı 9-10 minlik, bəli bizdə 9-10 minliyimiz 90 minidir. Bu da doğrudur. 8 minlik, düzdür, mərtəbə vahidindədir. 700'lük, doğrudur. 5 təklik, 700'lük, 5 təklik. Bəli, 10'luq mərtəbə vahidinin sayı isə 0 olduğu üçün yazılmır. C variantıdır. İndi isə 11-ci suala baxaq. 11-ci sualda 20 10 minliyi 30 onluğu olan ədəd hansıdır bizə deyir. 20 10 minliyi dedikdə dəyərli dostlar bilirik ki 10 minlikdə neçə sıfır olur? 4 sıfır olur. Demək 20'nin bölünə 4 sıfır yazırıq. Sağ tərəfinə yazdıq və bu da elədi bizə verdi 200.000. İndi bu 200.000'in də üzərinə 30 onluq gəlirik. 30 onluğumuz da bilirik ki onluğumuzun 1 sıfır olduğu üçün 30'un bölünə 1 yazanda 300 edir. Biz də bunu belə rahat şəkildə alt-alta yazıb toplayanda eləyir 200 min 300. 200.300. Bu da verilib bizə B variantında. Lövhəmizi silək. İndi isə 12-ci suala baxırıq. 12-ci sualda bizə deyir ki, hansı variantda 600.000 6 ədədi yazılmış, düzgün verilibdir. Baxırıq ki, biz bunu üzərinə yazırıq, qeyd edirik 600.000. Yenə 600.000 dedikdə 600 olduğu kimi yazılır. 1000 sözünə nöqtə qoyuruq. 6 ədədi. Demək bizim burada təklik sinifi də olmalıdır ki, minlik sinifinə keçək. Və biz burada bilirik ki, təklik sinifində 3 ədəd olur. 3 rəqəmdən ibarət olur təklik sinifləri. Ona görə biz 6 dedikdə, yəni yüzlüyü bunun o deməkdir ki, sıfırdır, onluğu sıfırdır, təkliyinə isə 6 ədədini qeyd edirik. Bu da baxırıq ki, bizə A variantında qeyd olunmuşdur. Fikrimdə tutduğum 13-cü sualda fikrimdə tutduğum ədəd 6 rəqəmlidir deyir. Tez bu belə tipli misalları tapmaq üçün əziz ibtidai sinif şagirdləri, yəni bu testdən istəsəniz alıb mənimlə bərabər işləyə bilərsiniz. Biz 6 rəqəmli bir ədəd dedikdə tez 6 xətt çəkin, belə 6 dənə xətt çəkin. 1 2 3 4 Bəli, 6 dənə xətt çəkdik. Gördüyünüz kimi bu 6 xəttin bizə deyir ki, təklik sinifində rəqəmlərin cəmi 4-dür. Rəqəmlərin cəmi deyəndə, yəni həmin sinifdəki rəqəmlərin toplayırıq və cəmi 4-ə bərabərdir. Yəni bu deməkdir, təklik sinifi bizə ayıraq. Təklik sinifimizdə buraya yazaq T, yəni təklik sinifi. Bunları rəqəmləri toplayıblar, yəni o deməkdir ki, 4 edib. Minlik sinifimizdə isə deyir 7-dən ibarətdir. Bəli, minlik sinifimizə də M ilə qeyd edək, üstə gələk 7. Cəmini toplayıblar 7 edib. İndi biz bunu variantların köməyindən baxacağıq. Baxaq görək hansı variantda minlik sinifi 7, təklik sinifi isə 4-dən ibarətdir. Baxırıq A variantında minlik sinifində 5-in üstünə 2 gələndə 7 edir.
7 edir. Ancaq təklik sinifinə baxaq. 3-ün üstünə 1 gəlirik 4, 4-ün üstünə 1 5. Bu isə bizə 4 ədədini vermədi. Ona görə A variantını çıxırıq. C variantına baxırıq. 6-nın üstünə 1 gəlirik 7, 7-nin üstünə 1 gəlirik 8. Bizdən isə 7 olmağını istəyirdi. C variantı da çıxır. B variantında 2-nin üstünə 3, 5, 5-in üstünə 1 6. Bu da 6 olduğu üçün çıxır. D variantı doğru cavabımızdır. Çünki minlik mərtəbəsini, yəni bax bu mərtəbədə olan rəqəm 3 dənə rəqəmi toplayanda bizə 7-ni verir. Təklik sinifində isə bizə 4-ü verir. Ona görə doğru cavabımız D variantıdır. 14-cü suala baxırıq. 14-cü sualda deyir ki, verilən rəqəmlərdən bir dəfə istifadə etməklə düzələn ən kiçik 5 rəqəmli ədəd neçədir? Bizə ən kiçik dediyinə görə bilirik ki, bizim ən kiçik rəqəmimiz bu rəqəmlərin içində 1-dir. 1-dən başlayırıq yazmağa. 1, mümkün olan kiçik rəqəmləri sola doğru yazırıq. 2, 3, 4, 7. Bu da bizə verdi. 12347. 12347 ədədi isə A variantındadır. 15-ci suala baxırıq. 15-ci sualda deyir ki, iki şəhər arasında məsafə 254 mindir. İndi bunu biz rəqəmə çeviririk. 254 min sözünə nöqtə qoyuruq. 54 min 510. 510 ədədini də yazdıq. Elədi bu 254 min 510. İki şəhər arasındakı məsafəni istəyir. Baxırıq hansı variantda 510, daha doğrusu üzrü sayın 17 imiş. Burada ədəd 17 ədəd imiş. 517 imiş. 254.517 ədədi baxırıq. B variantındadır. Keçirik 16-cı sualda bir maraqlı sualımız var. Burada sizə bir qaydanı başa salmaq istəyirəm. Deyir ki, 113.249 ədədinin altından xətt çəkilmiş rəqəmin mərtəbə qiyməti neçədir? Biz də burada baxırıq ki, 3 ədədinin altından xətt çəkiblər. 3 ədədinin altından xətt çəkildiyinə görə biz burada bizə deyilən ədəd elə 3-dür. 3-ü mərtəbə qiyməti dedikdə deyilən ədədi qeyd edirik. Əziz şagirdlər, ədədin sağında neçə dənə rəqəm varsa o qədər də 0 atırıq yanına. Burada biz baxırıq ki, 3-ün sağ tərəfində 3 dənə rəqəm var. Ona görə də 3 dənə 0 əlavə edirik. Bu da olur 3000 ədədi. 3000 də bizə verilmişdir B variantında. Mərtəbə vahidi, mərtəbə qiyməti və mərtəbə vahidinin sayı bəzən uşaqlar çaşır. Gələn dərslərimizdə inşallah ki, testlərin üzərində mən sizə hər birini asan yolla sizin başa düşəcəyiniz dildə başa salmağa çalışacağam. Yəni, bəzi şagirdlər elmi cümlələri, kitab cümlələrini, qaydanı nə qədər oxusalar da qavramaqda çətinlik çəkirlər. Ancaq onların başa düşəcəyi dildə asan yollarını, izahını verməyə çalışacağam. Hazırlıq qruplarımıza isə hazırlıq qruplarımıza qoşulmaq üçün bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. İstər əyani, istərsə onlayn. Sağ olun, görüşənədək.